Prezident İlham Əliyev Gürcüstanın baş nazirinin müavini Levan Devitaşvilini və Birləşmiş Ərəb Əmirliklərinin Sənaye və Qabaqcıl Texnologiyalar naziri Sultan Əhməd Əl-Cəbarini qəbul edib. Dövlət Təhlükəsizlik Xidməti Mənzil İnşaatı Dövlət Agentliyinin 5 saniyədə həyata keçirdiyi satışla bağlı əməliyyat keçirib. Saxlanılanlar var. Maliyyə Naziri Samir Şərifovun birinci müavini İlqar Fətlizadə vəfat edib. Azərbaycanda çox geniş internet azadlığı var, hətta bundan sui-istifadə edirlər. ABŞ-da bu qədər internet azadlığı mövcuddurmu? Deputat Siyavuş Novruzov belə deyib. Deputat Fazil Mustafa isə Azərbaycan və Ermənistan parlamentlər arasında komissiya yaradılmasını təklif edib. Azərbaycan Respublikası Audiovizual Şurası efirdəki davalarla bağlı televiziyalara xəbərdarlıq edib. Azərbaycan əhalisinin sayı mart ayının 1-ini olan vəziyyətə görə 10.164.464 nəfərə çatıb. Azərbaycan Ukraynalı qaçqınlar üçün növbəti dəfə humanitar yardım göndərib.